Salam dostlar, bugün Azərbaycanda kiber idmanın ən bahalı transferinə çevrilən adama bir neçə sual verəcəyik. Salam Cavid. Salam. Necəsən? Çox sağ olun, yaxşıyam. Siz necəsiniz? Çox sağ olun, mən də yaxşıyam. Sənə bir neçə sualımız var, hazırsan? Bəli, buyurun. O zaman başlayaq. Deməli, GMT-yə imza atandan sonra demək olar ki, artıq 2 ay keçib və bu 2 ay ərzində sənin həyatında nələr dəyişib, nələr olub? Demək, 2 ay edici deyil, sizin qeyd etdiyiniz kimi GMT-yə transfer olmuşam və bu 2 ay ərzində daha çox məşqlərim çoxalıb və daha məsuliyyətli yanaşıram dediyim kimi oyunlarıma və çempionatlarım da artıq daha da yüksək səviyyədədir oyunlarım təbii ki və beynəlxalq arenada da artıq ölkəmizi və klubumu təmsil edirəm. Yəni məsuliyyətin daha da artıb bəli, da. Bəli. Bəs yaxşı, o təzyiqlərlə, məsuliyyətlə necə başa çıxırsan? Dediyim kimi oyunlarım artıq çox üst səviyyədə olduğu üçün həm beynəlxalq arenada da o professionallığı göstərməyə artıq məcburam dediyim kimi. Bu sənin həyatında bir məcburiyyətə çevrilib və belə də davam edirsən. Bəli, bəli. Bəs yaxşı, FIFA oynamağa gün ərzində nə qədər vaxtın gedir, nə qədər zaman ayırırsan? Bu hər gün stabil, eyni olmur. Yəni, həftə sonları daha çox vaxt ayırıram. Həftə sonu oyunlarım olduğuna görə 7 saat, 8 saat ola bilir. Amma həftə içi 2 saat və yaxud 3 saat kimi günün, vaxt ayıram. Günün, yəni 6 bazar istirahət günləridir, onun da 7-8 saatini Təbii ki, mənim işim olduğu üçün vaxtım ona çatır. Əla, yəni çox həvəslisən. Okey. Oyunun bəs ən sevdiyin seriyası hansıdır? 8 ildir ki, oynayıram oyunu artıq. Amma ən sevdiyim ilk seriyasıdır, yəni FIFA 14. 14. Əla. FIFA-da streamləri izləyirsən. Bəs ən sevdiyin streamer? Çox stream izləyirəm, yəni bəyəndiyim çox streamer var. Bunlara misal olaraq Boras Legend gətirə bilərəm, Castron misal gətirə bilərəm. Aha. Əla. Səncə dünyanın ən yaxşı FIFA oyunçusu? Dünyada FIFA üzrə çox güclü oyunçu var təbii ki, amma hər ildə bu dəyişir. Mənə görə indi ən yaxşı oyunçu 14 yaşlı oyunçu var ki, Danimarkalı Anders. 14 yaşlı? Bəli, özü 545 oyunun hamısını qələbə qazanıb. Sənin neçə yaşın var? 22. 22. 14 yaşında, əla. İştirak elədiyin hansı turniri ən çox və nə üçün xatırlayırsan? Nə ilə yadda qalıb sənin üçün? Çox çempionatlarda iştirak etmişəm indiyə kimi, Azərbaycan üzrə və beynəlxalq. Hamısının mənim üçün xüsusi yeri var. Hamısının nailiyyətlərimdə xüsusi yerləri var. Amma ən çox yadda qalan mənə CLA Milli Liqası olub ki, orada həm birinciyə qazanmışdım və liqa olduğuna görə çox maraqlı idi və hər oyun çox intriqa dolu oyunlar keçirdi. Birinci yer qazandığın üçün maraqlı olub, xatirində qalıb yoxsa? Yox, liqa olduğu üçün. Liqa olduğu üçün. Olduğu üçün. Hə, anladım. Futbolu izləyirsən? Bəli. Yəni münasibətin əlavədir. Hansı komandanı dəstəkləyirsən? Uşaqlıqdan bəri Manchester United azı keçirəm. Qırmızı şeytanlar deyirlər də onlara həm də. Bəs ən sevdiyin futbolçu, yəni sənin üçün dünyada ən güclü, ən yaxşı futbolçu o sayılır. Kimdir o? Cristiano Ronaldo təbii ki. Cristiano Ronaldo. Juventusda oynuyor da Cristiano Ronaldo. Juventusda oynadığı üçün yox, mən United-də futbola başladığı üçün belə deyim, ona görə mən Ronaldo oradan başladığı üçün o şəkildə də hə, bəli, anladım. Onun üçün mənim üçün maraqlı oldu ki, yəni o hazırda Juventusda oynayır, amma Manchester United-də. Yəni kiçik yaşlarımdan Ronaldo-nu izləmişəm. Ona görə o vaxtdan bəri Ronaldo mənim üçün bir nömrədir. Milyonların sevimlisi Cristiano Ronaldo. Sevdiyin oyunçuların heyətini açıqlaya bilərsən? 11-li olaraq? Ola bilər. Hücum xəttini deyərdim Neymar, Mbappé, Cristiano Ronaldo. Mərkəzdə Kevin De Bruyne, bizim komandadan Bruno Fernandes, N'Golo Kanté deyə bilərdim. Müdafiə xəttində Marcelo'nu çox bəyənirəm. Wan-Bissaka, Ramos, Van Dijk, qapıya da qoyardım Noya. Artıq qapıya da bir oyunçu təyin elədiniz. 11 oyunçu olsun. Bəs yaxşı, FIFA-ya yeni başlayanlar üçün nə məsləhət görərdin, nə inəsinlər, necə başlasınlar, necə davam eləsinlər? FIFA-ya yeni başlayan gənclər üçün belə bir məsləhət görərdim ki, təbii ki, dərslərini axsatmamaq şərti ilə gündəlik məşqlər eləyə bilərlər, online platformada təbii ki.
və bu məşqlərdən sonra müəyyən çempionatlara qoşulub, əsas birinci ölkə daxili, sonra isə beynəlxalq arenada özləri yoxlamaları üçün belə məsləhət görərdim. Amma təbii ki, dərslərini axsatmamaq şərtilə. Hə, yəni günlərin çox hissəsini oyuna ayırsınlar sənin kimi. Yox, bir müddətdən sonra ola bilər, amma... Az-az başlasınlar, yavaş-yavaş başlasınlar. Anladım. Bəs azərkeşlərə nə demək istəyərdin? Bizim kibedan azərkeşlərimizə. Bizim kanalımıza abunə olsunlar, bizə maksimum dəstək göstərsinlər ki, biz də arenada ölkəmizi, klubumuzun təmsil edərkən arxamızda dəstək olduğunu bilək və çox sevinərdim ki, müəyyən kütlə yığılsın bizə də kibə idmanda olduğu kimi. Təşəkkür edirik sənə, çox sağ ol, bizə vaxt ayırdın, gəldin və məsləhətlər verdin, sənin fikirlərini öyrənmək bizim üçün çox maraqlıydı, təşəkkür edirik sənə. Əziz dostlar, kanalımıza abunə olun və videolarımızı da bəyənin, gələn görüşlərə dək, hələlik.